Xırdalanda Dədəbaba evimiz satılır. Həyətin qarşısında da bir neçə maşın əlavə saxlaya bilərsiniz. Yerdən kürsülü, tam oturuşmuş, geniş həyət bazası olan evimiz əla bir qiymətə çıxıb satışa. Cəmi 55.600 manat. Bəli, bugün üçün çox əla bir qiymətdir. Geniş iri navesi var. Kondisioneri də yəqin ki evdə qalacaq. Evin arxa hissəsində də belə bir həyət yanı əlavə sahəsi qalır. Kombisini sizə göstərirəm. Bugün üçün çox əla bir qiymətdir. Təxminən 2 sotda tikilmiş evdir. Evimiz rahat qupquru bir ərazidə yerləşir. Uzun müddətdir yaşayış olub evimizdə, yenidən təmir olunaraq satılır. Yerdən kürsülüdür, geniş iri foyesi var. Otaqlar da həqiqətən də iri geniş otaqlardır. Aynaların da hər birinin qarşısı açıq. Heç bir divar, qonşunun aynası, pəncərəsi, qapısı mane olmur. Qiymət bir daha qeyd edirəm. Cəmi 55.600 manat. Geniş deyirik, mətbəxi var. Bu evlə bağlı əlavə nə sualınız varsa, linkdə nömrəmi qeyd edirəm. Sizin də satış eviniz varsa, şəxsən mənimlə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olmağı unutmayın. Belə bir evi qətiyyən və qətiyyən qaçırmayın. Sağ olun.